Müğənnisə Yadəlizadənin nəşri dəfn olunmaq üçün bir sayılı kliniki tibbi mərkəzin morqundan doğulduğu Füzuli rayonunun Babı kəndinə yola salınıb. 63 yaşlı ifaçının vida mərasiminə qohumları və ailə üzvləri gəlib. Sənət dostlarından isə yalnız əməkdar artist Yusif Mustafayev vida mərasiminə qatılıb. Qeyd edək ki, koronavirusa yoluxduğu üçün mərkəzi gömrük hospitalına yerləşdirilən Səyyad Əlizadə ötən gecə dünyasını dəyişib. Süni tənəffüs aparatına qoşulan sənətçinin ağciyərinin 80%-nin buzlaşdığı bildirilirdi.